Ağsu rayonu icra hakimiyyətinin başçısı Vahid Tağıyevin dünyasını dəyişməsi ilə bağlı məlumat yalandı. Bu barədə Türen'də başçının müalicə aldığı tibb müəssisəsindən məlumat verilib. Müəssisədən qeyd ediblər ki, Vahid Tağıyev hazırda tibb müəssisəsində müalicəsini davam etdirir. İcra başçısının vəziyyəti ağırdır, amma onun dünyasını dəyişməsi ilə bağlı məlumat yalandı deyə açıqlamada qeyd olunur.